Diyəzəndə 4 nəfərin ölümü, 2 nəfərin xəsalət alması ilə nəticələnən ağır yol qəzası baş verib. Xaçmaz şəhər sakini 40 yaşlı Hüseyin Səfərəli oğlu İsmailovun idarə etdiyi avtomobillə Bakı şəhər sakini 40 yaşlı Səbuhi Çingiz oğlu Quliyevin idarə etdiyi minik avtomobili toqquşub. Nəticədə hər iki avtomobilin sürücüsü Hüseyin İsmailov və Səbuhi Quliyev və iki qadın sərnişin hadisə yerində ölüb. Digər iki qadın sərnişin Xaçmazın Qarabağlı kənd sakinləri olan Nənə və Nəvə, 61 yaşlı Mehriban və Sevgi Vəliyevalar müxtəlif bədən xəsarətləri ilə Siyəzən Regional Müalicə Diaqnostika Mərkəzinə çatdırılıblar. Onların vəziyyəti orta ağır qiymətləndirilir. Hazırda faktla bağlı araşdırma aparılır.